Bu barədə Ölkə Azadı İsviçrədə yaşayan soydaşımız Teymur Əminbəyli məlumat verib. Onun sözlərinə görə dünyasını dəyişən şəxs 60 yaşlı Məhərrəm Hüseynovdur. Əslən Salyan rayonundandır və 2004-cü ildən İsviçrədə məskunlaşıb. Məhərrəm Hüseynovun tikinti firması olub. Teymur Əminbəyliinin dediyinə görə Məhərrəm Hüseynov 2 aya yaxın idi ki, COVID-19 virusundan xəstəxanada müalicə alındı. Vəziyyəti ağır idi və ötən gecə dünyasını dəyişib. Allah rəhmət eləsin.